məsələ haqqında biraz məlumat vermək istəyirəm. Bu paralij quşlara necə yoxur və müalicə eləmək olur mu? Sizdən xahişim oldu, YouTube kanalıma abunə olub, mənə dəstək olun. Videolarımı da bəyənin. Bəyənmə sayı çox azdır. Siz bəyənmə sayı nə qədər yüksək olsa, o qədər baxış sayı çox olasıdır. Bizim videomuz önə düşəsidir. Deməli, gözəl insanlar, quşlara paralij yoxma səbəbləri hardansa quş gətirib salırsınız quşların içində, quşlara avtomatik yoxur. Necə ki, məndə də hal-hazırda yadınızdasa əvvəl bundan qabaqki videomda İran quşları almışdım. İçində bir dənə xəstə quş olub, bilməmişəm. Qatmışam quşların içində. Baxın, bu paralij dəymişdi bu quşa. Obşim, dən yiyə bilmirdi. Ailib tucu xırda-xırda yiyməyə başlayıbdı. Baxın, orada qırmızı var. Bax, iki dənə İran qırmızı var. O ikisinə də paralij dəymişdi. Təmiz ailib tucu onları yiyir. Ondan sonra o arxada olan ağ, bax, ki, obşim, başı pis əsirdi. Ucu o da sağalıbdı. Düzəlir yavaş-yavaş. Deməli, iynə, peyvənd vurdum quşlara, məsələn, peyvənd, məsələn, vaksini vurdum quşlara, heç birində paralij deyil, öz ana quşlarıma. Amma oradan gələn quşlara, İran quşlarıma çox üstün paralij deyil. Quşların içində qatdım, arada öz quşlarıma da dəydi. İnşallah mən sizə, bax, bu arxada olan qara xoruzdur, bax, o da paralijdi. O hələ bunlara baxanda, yəni, konkret oturubdu. O da müalicə eləyib, sağlığını göstərəcəm. Yəni, burada bir 10 dənə quş paralici olmuşdu. Demək olar ki, 2 dənə savayı qalın hamısını ayıltmışam quşlar. Bir bu ağdı, bir də o qaradı. Qalın hamısı ayılıbdı. Bir dən yiyirlər. Bax, bu xoruzun özü də paralici idi. Dən yiyir. Bax, o boynu, əbrəc boyun, əbrəc quyruq şey qalar. Bax, onlar da paralici idi. Arada bir boynu əyir, o da düzələcəkdir. Yəni, tərtəmiz sağaldıram mən onları. Heç bir şeyləri qalmadı. Malici eləmək olur. Bir balaca çətinlik nədir? Quş çox paralici yolxanda dən yiyə bilməyəndə çalışıb özün yedirəsən. Mən qardalı ilə götürürəm qardalı, hər gün yedirəm. Bir həftə səhər axşam sarımsaq dənə, bir dənə sarımsaq ortadan bölüb səhər axşam sarımsaq verirəm ki, quş biraz özünə gəlsin. Quş özünə gəlindən sonra göstərəcəm sizə indiki dərmanı. Bu dərman sinir sisteminə uyğun dərmandır. Yəni ki, bu çox güclü dərman. Mən effekt aldığım üçün paylaşıram. Effekt almadığım dərmandan heç vaxt paylaşmıram. Amma dərmanın şeydir boğazına dəyən sarı görürsünüz. Yəni effekt almadığım şeyi paylaşmıram. Bax, bu deyək dərmanın su içir quşlar oradan. Çalışıb yerdə verməmək lazımdır. Yəni, dən qabında vermək lazımdır. Yiyib qutarırlar, şey qalmadı. Yəni, həmişə mən dərmanı yoxlayıram, əgər effekt alıramsa paylaşıram. Neçə gündür bunu yoxlayıram hal-hazırda. Gördüm ki, ucu bir həftədir dərmanı verilmişəm, ucu quşlar paralicdən ayılıbdır. Çoxsa ayılıbdır. Bax, bu qırmızı maya, İran mayası, kekilli maya, bax, bax, bu arxadakı olan ağında. Orada təmiz paralici idi, bax, təmizdir. Ucu tərtəmiz ayılıb, quşu təmiz özü sərbəst uça bilir. Ayılıbdır yəni, tərtəmiz. Dəndə yiyir. Bax, bunun özü də dən yiyə bilmirdi. Bu da ucu ayılıbdır. İki dənə quşdan sonra qalın, hamısı ayılıbdır. İndi isə dərman haqqında verim. Bax, bu dərmandır. Tüm aytarlarda var. Üstündə, içində kağızı var. Baxın, kağız var içində. Özünüz mənə inanmırsınız, kağızı açın, oxuyun, görərsiniz orada nə yazılıbdır. Quşların kənd təsərrüfatının haqqında deyir ki, sinir sistemində problem varsa, məsələn, quşun beyninə qansızı quş başlayır, paralicə yoxur, sinir sistemini pozur quşun. Ona görə ki, bu dərman onun sinir sistemini bərpa eləyir. Mənə baytar demiş ki, bunun 1 qramını 1 litr suya qat, güclü dərmandır. Mən də bunu elə eləmədim, yoxladım, sonra 2 qramı 1 litr suya qatdım, daha yaxşı effekt əldə elədim. Bir də hər quşun ağzını, məsələn, yedirirdim o paralicə, güclü dərmanlar, məsələn, dən yiyə bilmədi. Onları yedirirdim, eşək. Yedirəndən sonra hələsinin ağzına o göz damcısından 2-3 damcı tökürdüm ağzına, qoy daha yaxşı effekt əldə edeyim. Gördüyünüz kimi, baxın, indi sizə göstərim dökümə qaydasını. Suyu tökürəm bunun içində işəyə. Təmiz su olsun, çalışıb. Bizim buranın suyu tərtəmiz. Suyu tökdüm. Baxın, dərmana çəkmişəm.
Hardasa 2 gramdı. Bunun için tekrar. Saf sarı dermandı. Bütün kuşun beyni sinir sistemine tez ayrılır. Yani paralejden tez ayrılır kuş bu dermanla. Gayetten tez ayrılır. Bir hafta hemen bütün 10 tane paralej kuştan cami 2 tanesi kapkalı hamısını ayrıtmışım. Çok tez ayrılır yani kuşun. Rengi sapsarı olasıdır suyun. Demel dostlar. Çıkarım bunu. Sonra diğerler yalandan üşüyen koyu bana çekiliş çekiliyor. Bakın. İçinde var. İstifade eləmişəm. Deməli mən bundan almışam 40 gramı. 40 gram almışam mən bundan 4 manata 40 gram. 40 gram da kalan şey eləyir yani. 40 gram mağa fonla məsələdir. 4 manata almışam. Siz 5 manatlıq alsanız quşa uyğuna, həcminə uyğun olur. Yani sağlam quşlar da verin. Qoyun quşlarınız yani əhlində yoxucu xəstəlik varsa yoxmağa qoymasın. Sağlam quşlar da verin. Bir de bundan işbirisə çəkin. Məsələn, iğneyini çəkin. 1 gram çəkin. İndi mən bir de bir əlindən çəkə bilmirəm. 1 gram çəkin. Paralej olan quşları yedirin. Əgər yiyə bilmirsə. Özünüz yedirin ki, ümitətdən düşməsin. Yedirin, ondan sonra ondakı ağzına damcı tökün. Qoyun quşun effekt, ümitəti ölməsin. Quşlar tam sağlam olsun. Allah'a şükür, yani öz quşlarıma, peyvənd vurulan quşlara, vaksin vurulanlara, heç birində xəstəlik yoxdur. Təzə gətirdiklərim bu İran quşlarına dəydi. İkidən də boynu güllülər getmişdim, onlara keçdi. Bu paraliş. Qalanı şükür Allah'a yaxşıdır. Yani çox gözəl effekt var. İnşallah işlədi bir effektini görərsiniz. Başqa sual olan şərt bölməsinə yazsın. Sizdən xahişim odur ki, baxırsınız videoya, bəyənin. Bir dənə bəyən butonunu basmaq çətin bir şey deyil ki. Yəni siz nə qədər bəyənsəz, nə qədər videolarım yuxarı qalxsa, mən o qədər gözəl videolar çəkəcəm sizə. Allah'a şükür, mən tanıyan neçə nəfərdir ki, mən onların çoxusun heyvanlarını malik eləmişəm. Yəni narazı qalan olmuşdu, razı qalanlar olubdu. Şükür Allah'a. Yaxşıdır yəni. İndi mən bunu, su qabını, bunu qoyuram bura. Yəni bir həftə verəcəm hələ. Başta bir həftə vermişəm. Yenə də verirəm də, dərmanım var. Onsuz da ki, hər gün suya qatıb verirəm. Ziyanı olan şey deyil. Kimsə deyir ki, ziyan olar, nə ola, boş şeylər. Quş qoy, ümitətə düşsün. Quşların biraz özünü yığmasın da, yəni sağlam. Görəsiniz, bu dərman. Verin, quşları İvjeniyanı hərəkəti görəsiniz. Mənim canavarlarım, kötüklərdir. Onların içində bir dənə vəhşi alabaqda balası var, o çöl quş baladır. Onu da keçən il mən qatmışdım quşlara. Bir dənə bala tutmuşdum. Bala da almışdım ondan elə. Çox gözəl effekt əldə eləmişdim. Quşları da tutmağa yaxşı olurdu. Bunları quşlarını bir qaldırırdım. Leyi gələndə quşları ülküdürdü. Ona görə tuta bilmirdim. İndi yenə gətmişəm bir dənə uşaqlar verirdi. İndi quşlarına uçacağım inşallah. Bunlar da özümdə çıxan ballar. Güclü uçan 4-5 saat uçan quşlarının. Yəni 6 saat normal uçacaq inşallah bu çil ballar. Video bura qədərdir. Sual olan chat bölməsinə yazar. Təşəkkür edirəm hər kəsə. Allah razı olsun.